2 il əvvəl bağlanan Aynes televiziyasının vitse-prezidenti Mirşahin Ağayev yeni televiziya açır. ŞOTV-nin Qafqaz İnfoya istinadən xəbərinə görə Mirşahin komandasını artıq tam formalaşdırıb. Onların arasında Aynesin tanınmış simaları Ləman Ələşrəf qızı başda olmaqla Azada Balayeva və Afət Telman qızı da var. Kanal hələ ki internet üzərindən yayımlanacaq. Ötən həftədən sınaq çəkilişlərinə start verilən televiziyanın 10 günə ictimaiyyətə təqdim olunacağı bildirilir. Bütün televiziya fəaliyyətini Aynesin prezidenti Vahid Mustafayevlə bərabər həyata keçirən Mirşahinin yeni işində silahdaşı ilə birgə olub-olmaması barədə dəqiq məlumat yoxdur. İlkin məlumata görə layihə Mirşahinə məxsusdur. Məsələ ilə bağlı jurnalistdən açıqlama almaq mümkün olmayıb. Orxan Şirinli, ŞOTV. Ən maraqlı görüntüləri izləyib ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb abunə olaraq bildiriş butonuna basmağı unutmayın.